Müğənni hadisə Bakıda maraqlı açıqlamalar verib. RTV olayaza istinadən xəbər verir ki, o bugün Türk makyaj və saç ustası Sərhad Şenin masterklasında qonaq olub. İstifadə elədiyi ətirlərdən danışan hadisə deyib ki, bu ruh halına görə dəyişir. Məsələn, biri ilə münasibət yaşadığım dövrdə istifadə elədiyim parfümlərim o anı xatırladır. Ya da kədərli vaxtlarımda istifadə elədiyim ətirləri bir daha almıram. Çünki o anları xatırladır. İndi isə çox az ağır qoxusu olan ətir istifadə edirəm. Normalda çiçək ətirləri sevmirəm. İndi seksual dönəmlərimdəyəm deyə məşhur müğənni bildirib.